Şeytanın belə bir hiləsi var. Bunu mən sizə öyrədim, mən də alimlərdən öyrənmişəm. Siz də yadda saxlayın. Şeytan iki iş görür. Əməli görməmişdən qabaq bir iş istəyir görək. Şeytan əməli kisildir bizim gözümüzdə. Məsələn, deyirəm, istəyirəm, gedəm cəmaat namazına. Şeytan deyir, gedənlər nə olub ki, sən də gedin nə olasan? Nə olsun, elə namaz namazda evində də qılsın. Məsələn, indiyəcən cüməyə getmirsən, qulaq asmırsan, nə olub ki, bundan sonra nə olacaq? İstəyir, əhəmiyyətin azaltsın sənin gözündə. Sən durdun, getdinsə, əhəmiyyət verdin o əmələ, getdin elədin. İndi əməli eləyəndən sonra şeytan başlayır əksini eləməyə. O əməli ki, kiçildirdi sənin gözündə, eləyəndən sonra başlayır böyütməyə. Gəlir qulağına deyir ki, sən nə gözəl adamsan, getdin. Maşallah, sən belə ibadət elədin. Sən beləsən, sən eləsən, başlayır elədiyin əməli böyütməyə. Biz nə eləməliyik? Biz əksini eləməliyik. Biz əməli görməmişdən qabaq, o əməli böyütməliyik, əhəmiyyətli bilməliyik ki, Allah istəyib, mən gedəm, durum gedim. Allah istəyib, bu işi görəm, mən görüm. Gedib eləməliyik. Eləyəndən sonra şeytan ki başlayır böyütməyə, biz əksinə kiçiltməliyik ki, mən böyük bir iş görmədim. Böyük bir əməl eləmədim mən. Peyğəmbər buyurur bu hədis, doğrudan da çox təəccüblü hədislərdən. Peyğəmbərin sözüdür. Buyurur, İ'ləmu, bilin. Ənəhu lən yəncüvə əhədun minkum bi əməli və lə ənə. Buyurur ki, bilin, sizdən heç biriniz qiyamətdə əməlinə görə nicat tapmayacaq. Mən də sizin üçünüzdə. Çox qəribə sözdür bu. Peyğəmbər buyurur ki, hətta mən ki Allahın ən üstün bəndəsiyəm, əməlimə görə nicat tapmayacam. Hamımız Allahın rəhməti ilə nicat tapacaq. Allahın rəhmətinin hesabına nicat tapacaq. Əmələ qalsa, heç mən də nicat tapmayacam. Peyğəmbərdən təkrar soruşdular. Ya Rəsulallah, sizin də Allahın rəhmətinə ehtiyacınız var? Buyurdu, bəli. Mən də cənnətə getsəm, Allahın rəhməti ilə cənnətə daxil olacam. 80 il sən ibadət elə. 80 il yaşa, bir dəfə də günah eləmə. Amma elə ki, qiyamətdə Allahın neymətlərini görəcəksən, yaxşı bu 80 ilin əvəzində desinlər, sən də 800 il cənnətdə qal. 8000 il qal, 800 min il qal, sonra səni yox eləyəcək. Belə demir, o 80 il ibadətə elə ki, sonsuz neymət verir, Allah yolunda doğranan şəhid də xəcalətdən başına aşağı salır ki, mən neynədim? Orada ki, Allah öz cəmalını insanlara göstərir, hər şeyini Allah yolunda qurban verən şəhid xəcalət çəkir ki, İlahim, mən sənin rəhmətinə ehtiyacdayım, mən heç eləmədim sənin üçün. O qarşılıq ki, Allah verəcək, onda biz biləcəyik bizim əməlimizin heç bir qiyməti yox idi. Allah öz cəmalını göstərəcək inşallah möminlərə. Odur ki, deyiblər, əməl eləyəndə əmələ yox, kimə əməl eləyirsən ona bax. Bir günah eləmişsən, günaha baxma. Gör kimə günah eləmişsən. Onda bir günaha görə bir ömür ağlasan yenə azdır. Və ibadət eləyəndə də ibadətə baxma. Kimə ibadət eləyirsən, onun əzəmətinə bax. Onda bir ömür ibadət eləsən yenə də azdır. Gözün Allahda olsun. Gözün Allahda olsa məsumlar kimi bir dənə günah eləmədən Peyğəmbər gecə səhərəcən göz yaşı tökürdü. Allahın əzəmətini görən öz heç nə olmasını, öz acizliyini anlayır. Mən misal demişəm sizə, Həzrət Salman Peyğəmbərin ən üstün sahabəsi idi. Həzrət Salman hədislərdə var ki, ümmətimin içində İsa ibn-i Məryəm kimidir. Həzrət İsa kimidir mənim ümmətimin içində, onun dərəcəsi, məqamı. Həzrət Salman dünyadan köçəndə ağlayırdı, qorxur, deyir ki, qorxuram, əlboş gedəm. İndi mən sizə sual verirəm, Həzrəti Salmanın o bir ömürlü ibadəti üstün idi, yoxsa bu sözü ki, mən əli boşam. Vallahi ki, bu sözü ilə qiymət tapmışdı, o əməli ilə yox. O əməl gəlib axırda səbəb olur buna ki, mən biləm, mən acizəm. Onda qiymət tapıram. Həzrəti Xədicə var dövlətinin hamısını Allah yolunda qurban verdi. Həzrəti Xədicənin malı İslama xidmət elədi. Həzrəti Xədicə var dövlətini Peyğəmbərə qurban elədi. Tərəddüd eləmədən. O var dövlətdə bir xanım, axırda Şəhbi Əbi Talibdə bir xurmayla iki nəfər yaşayırdı. O vəziyyətlərə düşdü Peyğəmbərin yolunda. Nəyi var idi, verdi. Din yayıldı onun sərvəti ilə. Həzrəti
Xadice dünyadan köçəndə xanım Fatimə Zəhranı çağırdı. Dedi, mən utanıram, həya eləyirəm atom peyğəmbərdən. Səni çox istəyir, sənin sözü yerə salmaz. Mənim heç bir əməlimə ümidim yoxdur. Mən qəbrə gedirəm. Mən heç nə eləməmişəm Allahdan nəsə istəyəm. Ged atova dinən ki, o köynək ki, əyninə giyinir, onu mənlə qəbrə qoysun. Bəlkə peyğəmbərin köynəyinə görə Allah məni bağışlayır. Həzrəti Xədicənin qiyməti düzdür o əməllərinin çox təsiri vardı. Amma tərəziyə qoysun, o azizliyini etiraf eləməsi, o var dövlətini faylamasından daha üstün idi. Həzrəti Əbəlfəz ağa İmam Hüseyn yolunda nə qədər fədakarlıq elədi? Kimə İmam Hüseyn dedi, bir nəfsi ənd, canım sənə qurban olsun. İmam az adama bu sözü deyər, canım sənə fəda olsun. İmam əlini belinin üstünə qoydu Əbəlfəz, atdan yerə düşəndə. İmam Hüseyn əleyhissalam gəldi, onun başı üstə dayandı, dedi ki, əgər məni gün ortadan sonra axşama qədər öldürməsələr, Həzrət Əbəlfəzin müsibətinə görə mən axşama sağ çıxmazdım. Yəni, belə bir adam idi. Amma onun qiyməti, əli kəsildi, qolu kəsildi, gözlərinə ox vurdular. O qədər əziyyət çəkdi. Həzrət Əbəlfəzi o əzəmətə qaldıran bir söz nə idi? Deyirdi, mən neynədim İmam Hüseynə, mən heç nə eləyə bilmədim. O təfəkkürdədir qiymət, insanın dəyəri bundadır ki, elədiyicə başa düşsün ki, mən acizəm. Elədiyicə başa düşsün ki, mən heç nə eləməmişəm. Odur ki, Peyğəmbər Əbu Zərə deyir ki, sən nə qədər ibadət eləsən, bil ki, Allahın haqqını yerinə yetirməyəcəksən. Musa aleyhissalama Allah dedi ki, mənim nemətlərimin şükürünü yerinə yetir. Həzrəti Musa dedi, İlahi, mən acizəm, mənə elə bir işlidin ki, o nemətlərin ki, o qədər sonsuzdur, mən necə şükür eləyim? Allahdan nida gəldi ki, ya Musa, şükürünü yerinə yetirdin. Elə şükürü bu idi ki, acizliyi başa düşəsən. Elə ki, sən dedin, mən eləyə bilmərəm, şükürün mənası elə budur. Elə şükür budur ki, başa düşəsən ki, şükür eləməyə acizəm. Mən bir hədis yazmışdım da ona vaxt yoxdur oxumağa. Elə mən elə gəlir bu qədər kifayət eləyə. Allah bizi şükür eləyən bəndələrindən qərar versin inşallah. Allahümme inna nəsəluke və nəd'uke bismikəl azimil əzəm, əl-əəzzil əcəllil əkrəm və bi haqqı məvlana sahibiz zaman, ya Allah, ya Allah, ya Allah.